Son hafta Ukrayna'nın bir çox uğurlu əməliyyatları olub, yani bunu qeyd etdi və bunlardan da ən başlıcı, ən böyüyü. Ötən gün Ukrayna Silahlı Qüvvələri Xersonda Rusiyanın silah-sursat ambarını məhv edib. Bu haqda məlumatı Kanal 13-ün Ukraynada olan əməkdaşı İdraş Cəmalbəyli verib. Novaya Kakhova adlanan ərazidə məhv edilmiş ambarda xeyli sayda yüksək rütbəli Rus zabitlərinin, həmçinin bir generalın da öldüyü bildirilir. Demək olar ki, son iki həftə ərzində bu HIMARS raketlərinin verilməsindən sonra, demək olar, Rusiyaya məxsus 30-dan çox hərbi baza məhv edilib Ukrayna ordusu tərəfindən. Dünən daha bir Ukrayna ordusunun zəfərli, uğurlu bir günü olub. Deməli, Xersonda yerləşən yeni Kakhovka adlanan ərazidə Rusiyanın çox böyük bir silah, sursat ambarı və şəxsi heyəti məhv edilib. İlkin məlumatlara görə 100-dən çox əskər, zabit, bunların arasında yüksək rütbəli zabitlər də var, məhv edilib və həmçinin xeyli sayda silah-sursat məhv edilib. Ümumən, son günlər... Ondan əlavə edeyim ki, zərbə 49-cu ordunun idarə etmə məntəqəsində bəli, hava cümlə müdafiə sistemləri bəli, və raket ambarlarına doğrudur. Bəli. Həmçinin onu qeyd edək ki, bəli. Yüksək rütbəli zabitlərin də olduğu bildirilib. Bəli, tamamilə doğrudur. Açıqlamışdı. Buyurun, zəhmət. Məhz aralarında general olduğu da bildirilir. Polkovnik və podpolkovnik mayorlar var, bu 100%-dir. Onların arasında hətta həmin dəstənin, həmin briqadanın komandiri, general rütbəli bir zabitin, iki nəfər qeyd olunur, amma bir nəfər yəni, bu barədə yəqin ki, yaxın saatlarda tam məlumat veriləcək.